Plastik qabların istifadədən sonra talih və bu tullantılardan nələrin istehsal olunacağı barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyində keçirilən mətbuat konfransında açıqlama verilib. Siyanın verdiyi məlumata görə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sektor müdürü Mehman Nəbiyev bildirib ki, plastik qabların tullantılarından meyvələrin daşınması üçün taralar, gür qabları, bəzi kağızlar, yumurtanın daşınması üçün qablar, kanalizasiya boruları və sair məqsədlə istehsal olunur. Plastik qabların təkrar emalı dedikdə onun qida sənayesi üçün nəzərdə tutulmayan daşınma vasitələrinin istehsal olunmasını nəzərdə tutulduğunu deyən Mehman Nəbiyevin sözlərinə görə Ekologiya və Təbii Sərvətlər Nazirliyi bu məqsədlə 3 şirkətlə əməkdaşlığa başlayıb. Sektor müdürü bildirib ki, müraciət edən şirkətlərin sayı artır. Gələcəkdə əməkdaşlıq edəcəyimiz şirkətlərin sayının çoxalacağını düşünürük. Çünki rayonlardan plastik qablar üçün olan konteynerlərin yerləşdirilməsinə görə yolladığımız məktublara cavablar gəlir. Yaxın günlərdə bir neçə yerdə, məsələn, Mingəçevir, Daşkəsən, Masallı, Salyan rayonlarında plastik tullantıların toplanması üçün konteynerlər yerləşdiriləcək. Mehman Nəbiyev qeyd edib ki, konteynerlərin yerləşdirilməsi layihəsi Nazirliyin təşəbbüsüdür. Amma bu işin davamını şirkətlər özü edəcək. Bu tullantılar xammaldır. Onlara ehtiyacı olan müəssisələr çoxdur. Onlar özləri həmin konteynerləri artırmağa maraqlıdırlar. Ceyran Əsgərqızı, Orxan İlxanlı, Səstəvə.